Dəyərli soydaşlarımız, dəyərli Azərbaycan türkləri, dəyərli Turan sevdarları, türk dünyasının evlatları, yeni Turan verilişinin növbəti sayında biz bir daha Turan ideyasına, Turançılıq ideyasının mahiyyətinə, xüsusilə də Azərbaycanımızın məhz quzey hissəsində Turan ideyasının Sovetlər Birliyi dönəmində necə yaşadılması, yenidən necə ortaya çıxması, əlbəttə Turan ümumiyyətlə Turan ideyasının insanlarımızın şuurunda hardan qaynaqlanması və yeni bir mərhələyə qədəm qoymasına nəzər yetirəcəyik. Bizim əsas məqsədimiz əlbəttə ilk növbədə Azərbaycanımızın, Azərbaycan türklərinin birliyidir. Ancaq hesab edirik ki, məhz bu birlik bizi böyük bir türk birliyinə, yəni Turan ideyasının gerçəkləşməsi yolunda çox mühüm, vacib bir yoldur. Ona görə də bugünkü bizim verilişimizdə dəyərli şairimiz hələ Sovetlər Birliyi dövründə özünün Turan ideyası ilə, türkçülük ruhu ilə, qədim türk ənənəsinin şeirdə yaşadan Rüstəm Behrudi ilə görüşürük. Rüstəm bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm, xoş gəldik. Hörmətli olun. Rüstəm bəy, əlbəttə Sovetlər Birliyi dönəmində Azərbaycan türklərinə də böyük baskılar və təzyiqlər oldu. Yəni təkcə bizi, bizim insanlarımızı 30-cu illərdə, 40-cı illərdə elə ondan əvvəl və sonrada da təkcə fiziki cəhətdən məhv etmədilər. Həm də bizim milli şuurumuzu, türklük ruhumuzu, Turan ruhumuzu əlimizdən almaq üçün Sovet Rusiyası, digər qüvvələr əllərindən gələni etdilər və hələ də edirlər təbii ki. Biz bilirik ki, 60-cı, 70-ci illərdə və ondan sonraki dönəmdə, xüsusən də 60-70-ci illərdə sanki yenidən bir türklüyə dönüş, Turan ideyasına bir dönüş baş qaldırdı. Siz də o dövrün şahidisiniz. Bax, necə oldu? Yəni, siz haradan özünüzün bir, deyək ki, Azərbaycan, deyək ki, türk dünyasının kiçik bir hissəsi, ancaq o böyüklük ruhunu haradan qaynaqlandı, özünüzdən qaynaqlandı, kimlərdən isə duydu və ortaya çıxdı? Necə izah etmək olar bunu? Əslində, deməli, mən uşaq vaxtından, dedin ki, haradan bu hisslər doğmadı sənə. Mən uşaq vaxtında, yəni 14-15 yaşında, 16 yaşında, yəqinci belə bir dövrdə mənim babam vardı, biz ona dədə deyirdik. Çox qəribə idi ki, onun saçlarını və üzünü mən düzəldirdim, deməli, üz qırxanına. Və mən həmişə onun saçlarını düzəldəndə uzun çəkirdi təbii ki, mən uşaq idim, o da ağsaqqal bir adam idi, o vaxt onun 70 yaşı var idi. O həmin müddətdə mahnı oxuyurdu. Elə mahnılar oxuyurdu ki, yavaş-yavaş oxuyurdu və mən o mahnıların heç birinin Azərbaycan musiqisinə uyğun gəlmədiyini və Azərbaycan musiqisi üstündə qurulmadığını seyirdim. Günlərin bir günü artıq haradasa 17 yaşım olanda babamdan soruşdum, dədəmdən soruşdum ki, bu nə mahnıdır axı, belə kədərli mahnılardır, çox uzun kədər. Dedi ki, oğul, mən onun ən böyük nəvəsiydim, birinci nəvəsiydim, məndən də münasibətləri çox yaxşı idi. Hətta mənə pul lazım olanda o aldığı təqaidi, belə mənə 3 manat təqaidi mənə verirdi. Dedi ki, bunların adı uzun türküdür, uzun türkü deyirlər buna və mən bu uzun türküləri türk ordusu Naxçıvana gələndə o əsgərlərdən öyrənmişəm. Və o qədər kədərli türkülər idi ki, və o kədərli türkülər elə bil ki, mənim qanımı qədər işləmişdi. Və heç nə hiss eləmədən, türk, Turan ideyası və bu anlayışlardan xəbərim olmadan və bu mahnılarla gəlmişdi mənim ruhuma bu şeylər. Üstündən illər keçdi, mən haradasa 17-18 yaşında rəhmətli Əbülfəz Elçibəylə tanış oldum. O bizim mələyər ki, o bizim hamımızın düşüncə, mənəviyyat müəllimimizdir. O günlərin bir günün Naxçıvana gəlmişdi, ordubatdaydıq və birdən-birə oturmuşduq və birdən-birə ətrafındakı adamlara dedi ki, durun gedək Sədərəyə. Sədərəkdə şeyə qulaq asacaq, türk televiziyasına qulaq asacaq. Və biz getdik, o vaxt Emel Sayın təzə səhnəyə çıxırdı və bütün gecəni Sədərəkdə oturub Emel Sayın konsertinə qulaq asdıq. Çox qəribə gəlmişdi və o Emel Sayın oxuduğu mahnılar birdən-birə uzun illər bundan əvvəlki babamın oxuduğu uzun türkləri xatırlatdı mənə.
Və belə yavaş, əslində mən bir şey deyim, Azərbaycana, Bakıya da belə türkçülük turancılıq rəyəsinin açılımdan gəlibdir. Kim nə deyir desin belədir. Çünki orada bir qrup vardı, mənim bir uşaqlıq dostum vardı, fotoqraf idi. O fotoqraf olmasına baxmayaraq Oktay Daşovuz. Bəli, bəli. Və biz onun, deməli, həmin o fotolale adlı bir yeri vardı, oraya yığışıb, o mahnılara qulaq asırdı. O mahnılar bizdə və bax, sizin bugün türkçülük və turancılıq adlandırdığı düşüncə tərzimizə tərbiyə elədi. Çünki o mahnılarda türkün ruhuna oxşayan, türkün böyüklüyünü göstərən hər şey var idi. Biz Dadaloğlu'ya qulaq asırdıq. Bəli, bəli, məşhurdur, bəli, Dadaloğlu. Təbii ki, biz o dövrdə Nazım Hikmətə daha çox qulaq asırdıq. Fərq eləməz indi o komünist dünya görüşünə aididir, ancaq bir şair idi və türk adı üstündə olduğuna görə biz onu çox sevirdik. Və illər belə keçdikcə, sonra mən ali məktəbə qəbul olundum, Naxçıvanda oxuyurdum və gündəmizi bir dərnət də yaratdıq, elə bir dərnət də yaratdıq və mən elə fikirləşirəm ki, indi çox adam çox şey deyə bilər, həmin dərnət ilk dəfə Naxçıvanda yaranıq, elə bir dərnət. Neçənci illərdən? Haradasa 74-73-cü illərdir, 73-74-cü illərdəydi. Və elə bir dərnək də yarandı və o dərnəyin üzvü olan adamlar indi Bakıda çox böyük vəzifələrdə işləyirlər. Ondan sonra ola bilsin ki, o türkçülük, turancılıq ideyası artıq onlar üçün yad ideyadır. Çünki onlar sonradan düşüncə tərzlərini dəyişdi, ya həyat tərzlərini dəyişdilə bilmirəm. Acaq onların hamısı orada tərbiyə alıb gəlmişdi. Təbii ki, mən də orada tərbiyə almışdım və o dərnəyi biz yaradığında təbii ki, onun ideya müəlliflərindən biri də mən idim. Çünki mən artıq 13-14 yaşından o şeyləri bilirdim və babamdan, yəni dədə dediyimiz babamdan eşitmişdim bu şeyləri və hətta türk ordusunun gəlib Naxçıvanı nə cür azad elədiyini də ondan eşitmişdim. Həmişə danışırdı. Sonra ki, nəmizcən onun səsini də yazdım, indi saxlayıram, diktofona yazdım səsini. Ancaq uzun illərdən sonra yazdım, onun az qala 90-a yaxın yaşı vardı, o vaxt yazdım. Və belə-belə bu türkçülük, turancılıq ideyası və günlərin bir günü şeirlər oxuyuram. Məsələn, qədim, mən daha çox ən əvvəl ədəbiyyatı Füzulidən öyrəndim. Və günlərin bir günü istəyirdim ki, Füzuli mənim ruhumdakı bir az ehtirazı, ondan sonra Hüsnkarı onu da bilmir. Füzuli sadəcə olaraq mənə ruhumu ifadə eləməyə imkan verir, ancaq o mənim ruhumdakı ehtirazı, o qiyamı ortaya qoymur, çıxada bilmir. Sonra Nəsimini oxudum, Nəsimi bir illər, bir neçə ildə Nəsimi ilə ovunduq, sonra uzun illər keçdi, Cavidi ilə ovunduq. Təbii ki, günlərim bir günü ikinci kursda oxuyanda Əhməd Cavadın şeylərlə tanış oldum. Təbii ki, yol ver qara, yol ver türkün bayrağına, çünki mən onun başqa şeylərini oxumamışam. Və o şeiri oxuyandan sonra fikir və düşüncəmiz tamam dəyişdi. Və günlərin bir günü və artıq mən Qaradəniz, Ruslarına Çor memori deyirlər. Əslində onun əsl adının Qaradəniz olduğunu və Qaradəniz sözünün də təmiz türkcə, qara sözü böyük dəniz deməkdir və türkcə olduğunu və ilk şeirimi yazdım. Həmin dövrdə türkçülük və turancılıqla bağlı ilk şeirimi yazdım, Qaradəniz. Belə bir şeir yazdım. Sonra başladım ali təhsil dövründə, deməli, artıq mən hara gedəcəyimi bilirdim. Yəni, həyat yolumu da müəyyənləşdirmişdim, nə işlə məşğul olacağımı fikirləşmişdim. Və məşhur bir ifadə var da, deyir, gəncliyində qiyamçısı və inqilabçı olmayan gənclik gənclik deyil əslində. Və təbii ki, o dövrdə də bizim içimizdə həmin şeylər vardı. Sonra birdən-birə mən türk dastanları əlimə keçdi, 10 Uyğur 9 Oğuz dastanı. Yaradılış məsəli və bu dastanların hamısını bir-bir oxudum, gün doğmuş dastanını oxudum və mən sizə təbii bir şey deyim, mənim sonradan bütün türk dünyasilə məşhur olan Salam Dar Ağazı şeydir belə gün doğmuş dastanının ruhundan gəlir, kitabı Dədə Qorqud da mı oradan gəlir, yəni həmin dastanda əsərin qəhrəmanı ağaca salam verir. Ondan təsirlənərək məni səndən sızaqlar qoymağın ən belə elə, sonra təbii ki kitabı Dədə Qorqud dastanında davam olunur və onları öyrəndən sonra və günlərin bir günü baxdım ki həmin o məşhur Salam Dar Ağazı şeydə yazmışam və günlərin bir günü sonra başladım bu vətənsevərlik mövzusunda yazılmış Bəxtər Vahçəlinin şeirlərini oxumağa, sonra Məmməd Razın şeirlərini oxudum və günlərin bir günü ayrıldım ki artıq bunlar da mən oxutmur. Mən özüm yazmalıyam bu şeirlərə
və dünyanın üçün 84-cü ildə, yəni indi də Türk dünyasında yani, məşhur olan məşhur Bozqurt şeirini yazdım. Və hətta o dövrdə məni qınayanlar da oldu ki, o dövrdə adətən ədəbiyyat qəzetində çap olunmaq sənin şair olduğu təsdiq edən ən böyük möhür idi. Və böyük bir podvorban çap olunmuşdu. O dövrdə mənim sadalarda ən böyük şairlər hansı mənə təbrik elədilər ki, çox gözəl podvorkadır, nəm nədir, ancaq yadımdadır. Həmin o böyük şairlər mənə dedilər ki, şeir çox gözəl, ancaq adam da heyvana şeir yazar, burada şeir. Təbii ki, illər keçdiyindən biri onunlanmış il. O Bozqurt ideyası, məfkirəsi, düşüncəsi artıq moda çevriləndən sonra bunlar da həmin şeirləri yazdılar. Həmin o xalq şairləri yazdılar hamısı. Təbii ki, olan heç bir yadda qalmadı. Və beləliklə, günlərim üçünü mən Daşkəndə getdim. Və Daşkəndə böyük bir toplantıda çıxış elədim və orada dediyim Muxtar Şaxanov və o dediyim adamlar, indi Qırğızıstanın və Qazaxıstanın xalq yazısıdır, Muxtar Şaxanov. Onun yazısını oxudum ki, məsələn, Rüstəm Beyliqdə 80-ci illərin sonunda bizə türkçülük və turancılıq şeirlərini oxuyanda biz göz yaşında ona qulaq asırdıq. Və təbii ki, bu şeirlər də sonradan evvelləri oxumuşam. Qazetlərdə oxudum, nə adası oxudum, kelə yazdı, müsahibəsində oxudum. Və bir də baxdım, gördüm ki, mən doğrudan elə birdən-birə çevrilib bir turan şairinə çevirmişəm. Şeirlərim çap olur Saxadan Anadoluya qədər. Hələbə qədər baxıram ki, bütün jurnallar üç qapıqlarında çap edirlər. Birdən bir fikirləşdim ki, deməli, mən düz yoldayım əslində. Rüstəm Bey, çox qəribədir. Yəni, Azərbaycanın deməli, deyək ki, bir kəndindən böyük bir turan duyğusunu daşımaq nə cür şey olur? Yəni, biz dediniz, babanızın rolu var, deyək ki, müəyyən mənada. Təbii, ancaq mən sizə bir şey deyim də, bu tale işin əslində. Şairlik, özlə mənim kimi bir şairlik də, yəni, demirəm, mən böyük şairəm ki, şairim, mənim kimi bir şairlik, tale işin əslində. Mən sizə bir şey deyim, kim 80-ci illərin sonunda Salam Darağacı yazsaydı, bütün Türk şeirlərində məşhur olacaqdı. Çünki vaxtında yazılıb bir şeirdir. Və yaxud Bozqurdu yazmaq. Və yaxud məsələn, hamının unutduğu, ya da ədəbiyyatda unutduğu, ola bilsin elmi məqalələrdə vardı. Ondan sonra tədqiqatçılar şamanizmin nə olduğunu öyrənirdilər, türkologla öyrənirdilər. Ancaq, məsələn, ədəbiyyatda şamanizm adlı bir anlayış yox idi. Onu da Türk ədəbiyyatına mən gətirdim, üç dəfə olaraq. Və bir şaman da az kitabı ilə gətirdim. O kitabda 88-ci ildə qadağan olundu. Sonra Türkiyədə çıxandan sonra bir çox dillərə çevrildi kitab. İndi bəzi vaxt universitetlərə görüşlərə gedirəm, görəm orada dərslik kimi istifadə edirlər həmin şeirlərdən. Və məsələn, mən həmişə nəyi düşünürəm? Ya bir millətin bir irqin nə olduğunu, bayaq elədiyim söhbət kimi. Bir irqin, bir millətin nə olduğunu, nədən ibarət olduğunu, onun ancaq insanın yaranışı haqqındaşı, ilkin yaranışı haqqındaşı düşüncəsi ilə izah eləmək olar. O nəyə inanıb? İş doğuruşda insan nə cür yalan deyə düşüncəsi nə haldadır? Məsələn, bax, bizdə müxtəlif şəkillərdə var, hamısı ancaq ortaq, sonda ortaq bir yerə toxunur. Məsələn, yaradılış dastanına görə, məsələn, Tanrı min illərdir göy üzündə oturmuşdu və aşağıda sular axırdı və sudan və Tanrıdan başqa heç bir şey yox idi. Və indi mən sizə bir şey deyim. Kitabı Dədə Qorqudda, məsələn, bu şeyləri bilməyən adam niyə Kitabı Dədə Qorqudda o cür yazıldığını bilməz. Kitabı Dədə Qorqudda var ki, su görüb haqqı darını. Yəni, Tanrını görübdür su. Sən demək ki, yanaşda bir su olub, bir də Tanrı olubdur. Və onun üçün Kitabı Dədə Qorqudda olub. Və Tanrı Tanrı olduğunu yorulmuşdu, bezmişdən şeydən və Tanrı Tanrı olduğunu bilmirdi. Və günlərin günü o, həmin dediyim o sulardan bir ana, ağ ana deyilən bir qadın çıxır və Tanrıya deyir ki, mən, sən Tanrısan və mən sənə yaratmaq hamı verdim. Sonra Tanrı bir yer üzündə hər şeyi yaradır belə. Bu bir düşüncədir, Türkün insanın yaranış haqqındakı düşüncəsi ilə bağlı. İkinci bir düşüncə göy Tanrı ilə bağlıdır ki, deyir, mən sizi yer üzünə işıq selində bir qoz şəkildə yendirdim. Belə düşüncələr çoxdur, ancaq çoxluq və əksəriyyət düşüncə insanın, türk insanın bir Bozqurtdan doğulduğuna, bir işıq selində gələn bir Bozqurtdan, mavi qurtdan doğulduğuna. İndi mavi və Bozqurt anlayışları şeydir, yəni bir termin olaraq. Ancaq onların hamısında izahı var, niyə Bozqurt, niyə mavi qurt? Və ancaq ortaq nəticə türkün yaranış haqqında ən böyük düşüncə və əsaslı düşüncə türk millətinin, türk irqinin bir Bozqurtdan doğulduğuna dəlalət edir. Və
və o mənada elə fikirləşdim ki, bax sonradan mən sizə bir şey deyim. Tək Allahlı dinlərin hamısında, tək Allahlı dinlərin hamısında insanın yer üzünə yendirilməsindən danışılır. Nədir yendirilməsindən? Onu bir nağıla, Adəm və Havva nağılına çevirib yendirirlər. Niyə? Məhəmməd də, İsa da, Musa da, hə? Bunlar o anlayışı mənə elə gəlir ki, yəni bunu tam dəqiqliyini deyə bilmər, amma ancaq görünən budur ki, onların hamısı türk düşüncə tərzindən gələn bir şeydir. Çünki ilk dəfə türklər söyləyirlər ki, bizi göydən işıq selində yendirib Tanrı, düzdür ya yox. Və sonraki dinlərdə də insanın gözündən yerə endirildiyinə, Adəm və Həvvanın cənnətdən qorunub, müxtəlif formalarda cənnətdən qorunub endirildiyinə danışır. Və hər şeyin təkrarı da əslində. Yəni türk düşüncəsindən qaynaqlanan bir şeydir. Bunlar da həmin nağılı türkün düşüncə tərzini ərəb kimi, yəhudi tərkib biraz bəzəyib Adəm və Həvva nağılına çevirib izah edirlər. Mən həmişə insanın yer üzünə göydən gəldiyinə mən %100 inanıram. Və mən sizə bir şey deyim. İnsan dua edəndə niyə göyə baxır? İnsan ən ağır vəziyyətdə niyə göyə üz tutur? Elə deyə yox. Göy niyə məsələn insan üçün çox sirli və qorxuludur? Və insan niyə məsələn insanın məsələn, uzağa can atmaq istəyir. Təkcə onun mənzilə çox tez çatmaq istəyindən deyil, gözünə getmək. Həm də ilk dəfə gəldiyi yerə can atmaq istəyirdi. Məsələn, insan özü-özündə bilir ki, o gözündən gəlib yerə. Həmişə göy, uzaqlara, gözünə can atır. Və o mənada, mənə fikirləşirəm ki, ən doğru insanın yaranışı haqqında ən doğru düşüncə tərzi türklərin yaratdığı, türklərin qəbul elədiyi və türklərin anladığı bir şeydir. Sonrakılar Adəm və Həvva əfradları da təbii ki, bu elmi şey deyil, veriş deyil. Təbii ki, bunların İslam dini də, Xristianlıq da, bunların hamısı qədim Şum ədəbiyyatından gələn bir şeylərdir. Hər xalq özünə layiq, bəzik və yaradıbdır. Çünki Quranda belə bir ayə var, İbrahim surəsi var, həmişə deyirəm bunu. Çünki bu kitabın özündə belə İbrahim surəsi 24-cü ayədə tərcümədə nə yazılır? İndi ola bilsin ki, mənim alternativ olan bir düşüncə adamı deyə bilər ki, o Quranı özünü tərcümə edə bilər, o mənim günahım deyil. Bir ərəb düşüncəsindən deyir ki, mən bu Quranı ərəb dilində və ərəb dilində endirdim ki, mənim kəlamlarımı doğru və dürüst almasınlar. Hər bir kəs özünə bildiyi şəkildə uyğunlaşdırıb yazır və yaxud başqa bir Quranda, başqa bir ayədə deyilir ki, mən hər qövmün içindən özünə peyğəmbər seçib göndərə bilərəm. Göndərdim. Yəni, hər kəs bu insanın yaranış haqqında düşüncəsini özünə görə düzəldib, yazıbdır. Və hamısı da diqqətlə Şumer mədəniyyətindən xəbər olan, o bilqamış dastanını oxuyan adam hamısının oradan qaynaqlandığını görə bilər. Və burada da yenə, mən demirəm ki, Şumerlər, türklər, türk deyirlər. Ancaq məsələn ki, mən Yasin Əşiatında işləyəndə şeyin çapı hazırlanmasını mən hazırlayırdım. Bilqamış dastanı, ona Gilqamış dastanı. Bəli, doğru. Və orada o tərcümədə mən baxırdım ki, onu tərcümə edən nə yazıb? Ki, burada 60-70 dənə təmiz türk dilində indiyə qədər 5 minildə dəyişməyən sözlər var. At, hala, arpa, buğda. Bu sözlərin hamısı qədim türk sözlərdir. Və orada da gəlir Şumer mədəniyyətinə gəlirsə, yenə burada türklərin rolu var. Təbii ki, bütün düşüncələr, mən başqa bir şey demək istəyirəm. Təbii ki, bütün İslam tarixçiləri, Qəzalidən tutmuş Zübərinə qədər İslam tarixçiləri var və o dövrdə Məhəmməd Peyğəmbərin yanında olan adamlar da deyirdilər ki, Məhəmməd Peyğəmbərə vəhk gələndə, o tərləyirmiş, özündən gedirmiş, üstü bastırılmışlar. Bunların hamısı yenə türk düşüncə tərzindən, türk, məsələn, şaman nə vaxt Tanrı ilə əlaqə yaratmazdı, ekstaz vəziyyətinə gələndə. O da ərəb düşüncəsinə türk mədəniyyətindən gələn bir şeydir. Ekstaz vəziyyətində olan şaman ancaq Tanrı ilə əlaqə yaradıb, ya ruhlarla əlaqə saxlayır, ya Tanrı ilə əlaqə saxlayır, elə deyil. Ya burada da biz görürük ki, o düşüncə tərzi də yenə türklərə gedib çıxır. Yəni biz əslində çox seçilmiş bir xalqıq. Kim nə deyir desin, bunu qəbul eləmək zorunda. Bütün dünya bunu qəbul eləmək zorundadır. Məsələn, mən həmişə bir fikir deyirəm. Məsələn, bir tanıdığım, görüşdüyüm bir məşhur fransız tarixçisi var. Türklərin 5 milli tarixi, belə bir kitab yazıbdır. Orada özü fransızı ola-ola
Viktor Hugo'ya deməli qarşı çıxır və deyir ki, məsələn, Viktor Hugo türk millətini aşağılayır həm nəsərdə. Həmişə öz əsərlərində aşağılayır. Ancaq baxırsan, görürsən ki, Viktor Hugo ömründə bir türk ilə qarşılaşmayıb və fransız-türk müharibələri də olmayıb ki, həmin dövrdə Viktor Hugo oradan çıxış edəsində. Necə, buna bir əsas olsun. Ancaq içində türkə qarşı böyük bir nifət olubdur. Nə yazır Fərid müəllim? Deməli, yazır ki, öz əsərində yazır Viktor Hugo ki, türklərin, türk atlarının keçdiyi yerdən ahnalədən və bu yanıb sona yetmiş söylərdən başqa işinə qalmır. Buna sual verən lazımdır ki, sən bu adam türklərin hardan gəldiyini görməmişsən, onlarla vuruşmamışsan. Mən uzun illərdən sonra anladım ki, bu türkçə olan nifrət hissi hardan doğur. Məsələn, Can Şumur, onun böyük bir yazısı olan Viktor kimi belə bir yazısı da, əgər bu varsa, deməli, bunun bir qaynağı olmalıdır. Niyə səbəbi olmalıdır? Və sonradan anladım ki, bütün millətlərin egosu olur. Adamlarda ego olduğu kimi, hər bir adamın egosu, bir şəxsin, fərdin, onu da deyim ki, Yaponlar həmcə nə deyirlər? Deyirlər ki, budistlər deyirlər ki, fərd fenomendir. Hmm. Hər bir fərdin şeyi var, egosu var. Fərdlərin egosu varsa, millət də ilk də, əgər fərdlərdən ibarət isə, millətin egosu olur. Yəni. Və bütün millətlər türklərin yerində olmadıqlarına görə, o ucalığa qalxa bilmədiklərinə görə onun paxıllığını çəkirlər. Və Viktor Hugo'dakı nifrət də oradan doğur. Niyə fransızlar türklərin qalxdığı ucalığa qalxa bilməyiblər? O nifrət də oradan doğur, elə ki, vəkiləm. Belə. Hüseyin bəy, yəni gördüyümüz kimi o dövrdəki olan bax bu proseslər vardı ki, bu yeni bir deyək ki, oyanış vardı və burada əlbəttə ki, türklük, Turan ideyası ön plandaydı. Ancaq burada müəyyən mənada alternativlər də sanki vardı. Yəni deyək ki, bu Azərbaycan ideyası. Bəli. O ideya gözəl bir yer. Mənim deyil o şey. Mən gözümü açıb bu ideya, mənim bu düşüncə təzi, Turan, mən həmişə deyirəm ki, hətta bir şeirim də var. Sonum yoxdur çevrilməsən Turana vətən. Elə bir şeirim var. Azərbaycan sırq ideyası biraz balaca bir ideyadır. Balaca bir ideyadır. Türk millətlərinin taleyində balaca bir ideyadır. Bütün imperiyaların sonunu gördük də. Məsələn, Sovetlər Birliyi imperiyada dağıldı. İngilislərin imperiyası dağıldı. Fransızlar Napolyon dövründə yaratdılar. Az müddətdə o da dağıldı. Məsələn, Çin imperiyada mütləq dağılacaq. Məsələn, sizə elə gəlir ki, mən Çinə gedəndə mən elə fikirləşirdim ki, Çin belə monolit bir dövlətdir əslində. Ancaq oraya gedəndən sonra, məsələn, Uyğurlarla görüşdüm orada. Sonra mən elə o vaxt mən elə keçdim ki, məsələn, burada kitablar yazırlar ki, 20 milyona yaxın Uyğur var. Sən demə 50 milyonun üstündədir Uyğurların sayı. Yəni, etnik olaraq təhsizə Çində hamısı Çinlilərdir. Çində 100 milyonluq, 200 milyonluq etnik qruplar var. Hmm. Tamamilə ayrı-ayrı xalqlardır. Onların hamısı bir yerdə Çini təşkil edir. Orada imperiyadır. Buna gün əmricini dağılacaq. Kimlə deyir dağılacaq? Və gəlib çıxırıq deməli Azərbaycançılıq ideyasına və İran da elədir. Hmm. İran da imperiyadır. Və İranda 35-40 milyon türk varsa, 1 milyon ərəb varsa, 2 milyon belus varsa, bu şeylər var da. Var. O bütün şeylərə çıxandan sonra və Faslar azlıqda qalırlar. Və bu imperiyada əslində onlar böyük dövlətçi ənənələr olduğundan bu millətləri idarə edirlər. Əzə-əzə idarə edirlər. İndi də və İslamı əldə rəhbər tutaraq, Şiəli əldə tutaraq. Bəli, müxtəlif ideyalardan. Müxtəlif dövlətdə müxtəlif şəkildə idarə edirlər. Elə deyil. İndi İslamla idarə edirlər. Məsələn, o gün cavan bir uşağın, deməli, Tehranda yaşayan cavan bir uşağın yazısını oxuyuram. Deyir ki, Fars şovinizmi elə bir şərait yaradır ki, şiəlikdən danışanda biz elə fikirləşir ki, Fars şeydən danışırıq, İrançılıqdan danışırıq, Fars şovinizmdən danışırıq. Hı-hı. Yəni, eyniləşdiriblər. İmam Hüseyni öz ikiləşdiriblər və onunla idarə edirlər. Şiəçi ilə İrançılığı eyniləşdiriblər. Və İrançılığı eyniləşdirib, o cür idarə edirlər. Və mən elə fikirləşirəm ki, və onu da demək istəyirəm, həmişə deyirəm. Və kənardan bizim bu Turan ideyasına, ondan sonra böyük Turan ideyasına, məsələn, qısqanlı yaşayan adamlar var. Mən həmişə sual verirəm. Yer üzündə və bütün tarix kitablarında İran-Turan müharibələrindən danışılır. Elə deyə yox. Bəli, var. Əgər mifik İran-Turan müharibəsi varsa, bu gün İran var, Turan yoxdur.
Doğru, doğru. Əgər o mifik... Niyə mifik İran gerçəkdancaq, Turan isə gerçəkdir. Hələ də mifikdə qalır yəni. Bəli, İran da bir imperiya dağılacaq. Tam Azərbaycançılıq ideyası, ola bilsin ki, bir körpüdür. Məsələn, Azərbaycançılıq ideyası Turanı gələyən oldu bir körpüdür. Məsələn, Azərbaycançılıq, Anadoluçuluq, nə bilim, Türkistançılıq və s. kimi. Yəni, məhəllidir. Ancaq, bəlkə o əsas gələn bir yoldur. O, nə edeyim, istəyirəm, mən həmişə düşünürəm ki, bəndələrini sevməyən adam Allaha sevə bilməz. İnsanın Tanrıya və laf edə sizin düşüncənizdən desək, Allaha olan sevgisi, insanın insana olan sevgisinin üstündə bəlirlər artar. Və Turan deyəsə bilədi, xalqlar bir-birindən yaxınlaşır, hamısı bir yerdə olanda nə olur, Turan olur. Və Azərbaycanın ideyası da orada bir addımdır, bir mərhələdir. Bir mərhələ kimi. Mərhələdir. Ancaq Azərbaycançılıq ideyası danışanda siz bir düşünün də. Mən hələ Əli Bey Hüseynzadənin doğum günündə onun şeyini, bir heykəli var səhəliyəndə onun üstündə gedirəm. Hər gün çiçək alıb gedirəm. Çünki, məsələn, mənim düşüncələrimdə, mənim həyatımın mənası təşkil edən bu dürüstlüyü Turançılıq ideyasının müəllimi oldu. Əli Bey Hüseynzadədir. Kim nə deyirsin odur. Bəli, bəli. Ondan sonra gələn adamların hamısı ya Göyəp olsun, Atatürk olsun, Əbül Fəz Elçibəy olsun və Türk dünyasında Uyğurların içində çox böyük dostlarım var. Başqırtlarda da var, Tatarlarda da var. Bir adam professor gəlmişdi mənim yanıma, sağ adam. Məsələn, o da elə düşünür. Ulan hamısının, amma onlar hamısı bilir ki, ulan hamısının müəllimi Əli Bey Hüseynzadədir. Yəni yeni dövrdə Turan ideyasının müəllifi yeni dövrdə Azərbaycan Türk olan. İndi deyil hətta. O ilk başlanğıcdan o Əli Bey Hüseynzadədir. Yani. Çox maraqlıdır ki, Əli Bəy Hüseynzadə bir yandan Turan ideyasını belə o şeirində dediyi kimi bizə ayırar mı İncillə Quran, Macarlara şey. Ancaq bir yandan da İslam düşüncəsində də yəni ki, davam etdirir. Mən sizə bir şey deyim, Əziz Nesin'in gözəl bir sözü var. Əziz Nesin deyir ki, Türk millətinin başına gələcək ən böyük fəlakət İslamdır. Və çox sərt heyflər olsun ki, o təhlükə Türk millətinin başına gəldi. Ən böyük fəlakət deyil İslamdır. Yəni İslam dini, indi şey deyə bilərsiniz də, mənim yenə alternativ olan deyirlər ki, biz İslam bayraqları ilə imperiya qurduq, o imperiyanın Türkiyə heç bir dəxli olmayıbdır. Osmanlı imperiyasının Türk millətinə, Türk irqinə heç bir dəxli olmayıbdır. Niyə yoxdur? O dövləti idarə edilən heç biri Türk deyildi. Orada olan paşaların %99-u etnik idi. Erməni idi, Arnavut idi. Slavyanlardan vardı, var idi, düzdür? Yox, yox idi. Mən sizə bilirəm, mən o tarixi oxuyuram. Mənim evimdə ən böyük kitab, bu şey Osmanlının tarix kitablarını oxuyuram. Əksəriyyəti. Onlar şey nə idi? Mən sizə o sultanın adını çəkməyəcəm, çünki sonra başlayacaqlar danışmağa kimi danışır. Və onun dövründə onlar türkləri, necə İranda farslar türkləri Türkçə xarə adlandırırlar. Aşağılayıblar. Aşağılayırlar. Təhləvlərdən sonra. O sultanlarda Türkiyədə türkləri özür aşağılayırlar. Olub, yəni Osmanlıyı daha üstün sayıb, türkləri isə geri zəkalı kimi, bu Zəkökalbdır və başqaları da yazırlar. Onda bəs yaxşı, burada bir sualdır. Bax, bəs onda biz Turan dediyimiz harada və necə gerçəkləşdirəcəyik? Əli Bəy Hüseynzadə, ancaq siz deyirsiniz. Mən sizə bir şey deyim. Atilla Avropaya gedəndə onun əlində Quran vardı. Xeyr, yox idi. Yox idi. Xeyr, yox idi. Çinci gedəndə vardı mı əlində Quran? Xeyr. Yox idi. Xeyr. Mən sizə daha maraqlı bir şey deyim. Kitabı Dədə Qorqud dastanını açsın və oxuyun. Onu diqqətlə oxuyan heç bir onu şeyləyən adam, tədqiq edən adam, alimlər heç biri o şeyləri tutdun ki, bu dastanın İslam'a heç bir dəxli yoxdur. Niyə yoxdur? Dastanın bir boyunda Məhəmməd Mustafa'nın adı ilə başlanan bir boyunda, ikinci boyunda deyir ki, Qazan xan bugün 7 tuluq şərab içmişdir. Şərab içən adam nədir müsəlman ola bilər ki? Şübhəsiz ki, o dastanın üzünü köçürən dastan, müsəlman Mirzə olduğuna görə əlavələr etmişdir. Çox yanlışlıqdır yəni. Kitab Dədə Qorqud daha qədimdir. Kitab Dədə Qorqud dastanının daha qədimdir. Daha qədimdir. Onu yazıya almaq sonrakı dönəmdə o əlavələr olmuşdur. Bir keçəndən sonra yazıya alınıbdır. Yəni bir Turan qurmaq üçün yəni Qurana, İncilizə də ehtiyac yoxdur. Səbəbini deyim deyə. Heç bir ehtiyac yoxdur ona. Türk düşüncə tərzinin, Türk yasalarının, çöl yasasının, o yasaların siz diqqətlə oxusanız, mən onları toplamışam yerə, çap elətdirəcəm yəni. Və o yasalarda qoyulan şeylər, qayda qanunların hamısı Quranın əvvəl o yasalarda var.
Məsələn, sizə daha maraqlı bir şey. Təbii, yəni onsuz da Türkün tarixi Qurandan da, İncildən da öncüdür bu şübhəsiz. Məsələn, sizə maraqlı bir şey deyim. Quranda deyir ki, məsələn, bir arvadla, xanımla yetin, məsələn, ikincini al, üçüncünü al. Təbii ki, o da deyir ki, xanımın da... Nə deyir, razıq lazımdır. Razıq lazımdır və istəyir ki, deyir ki, biri ilə yetin, səhz daha gözəl olar, nə, nə, sonra nə deyir? Hətta əsr aldığınız adamların xanımları sizə halaldır. Və sonra deyir ki, bunlarla yerə doymasaz, sizin cariyələriniz və kənizləri də sizə halaldır. Ancaq Türk kişisindəsində. Türk kişisi, əgər bir qadından evlənirsə, o başqa bir qadını sevirsə və bunu sizin üstə asılırsa, onun hətta boynunu belə qılınsla vurub qanı yerə tökmürdülər ki, yer çirşaba bulanar. Onu kirşə ilə boğulur. Kirşə ilə boğulur, bəli, ya oxla boğulur. Baxın, bu düşüncə yaxşıdır. Bu düşüncə yaxşıdır. Hansı düşüncə yaxşıdır? Türk düşüncəsində məsələn oğurluq eləyən adamı, zinə eləyən adamı, bəli, təkcə onun özünə cəzə vermirdilər. Təkcə onun mənsub olduğu bütün tayfanı cəzalandırırdılar. Bu gözəldir, yoxsa mən sənin atıya gözünü çıxır, sənin gözünü çıxartmışam, sən də mənim gözümü çıxır. Hansı yaxşıdır? Təbii ki, Quran vurmaq üçün, Quran vurmaq üçün İslam'a nə xristiyanlığa ehtiyac yoxdur. Aydın, mən sizə dedim, daha Atilla nə düz getmişdir? Aydın məsələ, yox, bizdə, burada bir məsələ var. Yəni, bax, indi biz hər hansı bir Türk birliyindən, yaxud da deyək ki, Turan adını verək, düşüncəsində varsa, biz də bilirik ki, indi Türk xalqlarının böyük qismi İslam dininə... Adab, onda bir şey hala qoyar. Kiçik bir qismi... Səviliyə ilə Karaminlər hala qoyar. O da var, yox. Qazlar, xristiyanlar, qazlar hala qoyar. Var, var. Altay xalqlarına hala qoyar, şamanlara hala qoyar. Var, var. Təbii, evet, onlar da var. Şübhəsiz var. Ancaq ki, din əsas şərt deyil. Əlbəttə, əsas deyil. Din əsas şərt deyil. Ancaq, yenidə deyil, yəni burada əsas məsələ odur ki, şübhəsiz ki, Türk xalqları müxtəlif dinlərinə bu gün də tapınanlar vardır. Bizim hamısının doğmadır. Yəni, İslam dininə də tapınan, xristiyanlar da. Məsələ bir şey deyil. Ancaq, dedim, Türk və dəli. Türk xalqlarının dastanlarını okuyan adam, onun yasalarından xəbər olan adamın dinə ehtiyacı yoxdur. Niyə dinə ehtiyacı yoxdur? Çünki Türkçülüyün özü bir dindir. Mən bir dəmək kitab yazmışdım. Məyyən mən də razılaşıram. Tanrı Türkə kitab göndərmədi. Çünki Türklər Tanrının kitabıdır. Kim nə deyir, desin elədi. Diqqətlə oxusa, dedim o yasalar, görə siz doğrudan kitab göndərməyə Tanrı belə böyük bir qövmü, bir irqi yadıb və ona heç kitab da göndərməyibdir. Sevə-sevə yadıb və başa salıb ki, siz elə mənim öz kitabımsınız. Əslində, kitab göndərmək məsələsi də belədir, məncə, mən belə düşünürəm ki, əslində, Türk xalqlarında da böyük müdürklər olub, adını şaman qoy, qam qoy, ozan qoy, fərq etməz, müdürk olub. Şamanizmlə danışsın sizə bir şey. Dədə Qorqud özü olsun. Bu da bir peyğəmbər. Bəli, yəni, o anlam, yalavaşdır, deyək ki, bir peyğəmbər. Hətta kitabı Dədə Qorqud dastanı nədə başlayır? Onu İslam tarixçiləri, o katiblər uydurublar, yazıblar, yazıblar ki, Məhəmməd peyğəmbər zamanında bir ər qopdu. Hə, kay boyunlu ər qopdu nə nə. Bu da bir peyğəmbər, o düşüncənin üstə bu da bir peyğəmbər. Ancaq elə düşünürəm ki, yəni bir böyük bir dövlət yaratmaq üçün heç bir dinə ehtiyac yoxdur. Məsələn, şey vaxtında Bilgə xanım vaxtında budistlər, budistlər bəli. Və Bilgə xaqan sərkədələrlə oturub məsləhətləşir və bunlar buddizmi qəbul edəmək səviyyəsinə gəlir çatdılar. Ancaq onlarda dövlət quruluşu nədir? Qurultay, xaqan, Qurultay, xaqan və xaq. Türk törəsidir yəni. Və qurultay bir sözlə hətta xaqanın dediyini rədd edir. Anladın mı yəni? Türk törəsi buddizmi qəbul etmir əslində. Ona görə demək istəyirəm ki, bir dövlət qurmaq üçün, Turan deyilən bir müqəddəs bir şey qurmaq üçün, Turan əgər o müqəddəs hesab eləməsəydik, başqa bir müqəddəs hesab elədiyi ərəb düşüncə zeynətinə görə gətirib onunla yeni bir dövlət qurmağın özü əslində o müqəddəsdə şöqə salmaqdır. Bir dəmək, çox maraqlıdır. Mən başa düşünürəm. İnsan nədir ola bilir? Deyirlər ki, Hira dağı qədər müsəlman, Tanrı dağı qədər Türkiyə.
Necə yəni? Yəni sənin ruhun nədir? Başqa bir şey olur, bədənin başqa bir şey olur. Bunlar bir araya sığmır ki. Bunlar sadəcə türk millətini yox eləməyə, aşağılamağa çalışan, onu bir irq olaraq ortadan qaldırmağa çalışan adamların qoyduğu nəzəriyyədir. Bəzi insanlar, bəzi deyək türk ruhlu insanlar var ki, deyir ki, bəli, türk birliyini qəbul edir, ancaq Turan anlayışı doğru deyildi türk birliyi məsələsində. Onlar qafas adamlardılar. Niyə? Sizcə bu onlar türk deyirlər. Axı bir yandan da bir adama gəlir, deməli, Kamil Vəliyev var, çox böyük, böyük ağlı, ondan eşitmişdim. Kamil Vəli Nərmanoğlu yəqin. Çox istiradlı bir adam idi, çox bizim dostumuzdur, böyük qardaşımız, çox ağlı bir adamdır o Kamil. Deyir ki, nəli, o deyir, danışıb mənə, bilmək, özü ilə gedib. Bunlar Daşkəndə gediblər. Bunlar Daşkəndə gediblər. Təbii ki, Daşkəndə gələn azərbaycanlı qonaqlara, Azərbaycan türklərinə, orada oturan, olan ziyalılar kımız təşrif ediblər. Orada Kamil müəllim deyəsən deyib ki, kim bu qımızı içsə, üzr istəyəm, qarnı, mədəsi ağrısa, o türk deyil. Doğrudan deyil olubdur. Orada bir neçə başqa millətdən olan adamlar olublar, onlar o qımızı içsən kimi özlərindən gediblər. Anladın mı nə demək istəyirəm? Bəl-bəl anladım. Yəni o ifadəni işlədən adam ki, biz türk birliyini qəbul edirik, Turan deyilən idarəni qəbul edirik. Nədir ola bilər? Faslar, sənin düşmənin belə səni o dövlətin varlığına inandırır. Mənə də çox qəribə gəlir. O oyda Firdovsi, Şahnamə əsərində İran Turan var. Avestada da var, bəli. Yazır, sən bunu qəbul edəmirsən, deməli sən türk deyilsən. Bütün türklərin ruhunda, bax mən sizə maraqlı bir şey deyim, bilmədiniz bir şey deyim. Bəlkə də Azərbaycanda işləmək, bəlkə türk dünyasında bir iki nəfər bilər bunu. Deməli, təbii ki, siz bilirsiniz, Atatürk ilə Lenin münasibətləri bilirsiniz. Bəli, ilk dövrlərdə münasibətlər oldu. O dövrdə Türkiyədən bir yazar, bir jurnalist Leninlə görüşür. Onu yazıb paylaşmışam, mən okumsunuz ya, yox. Yox. Bir türk yazarı, bir jurnalisti Leninlə görüşür və Türkiyədə komünizm nədir yaymaqdan danışılır. Bəli. Lenin nə deyir? Deyir ki, türk millətini, komünist ideologiyasına gətirmək üçün birinci onların qafalarında olan Bozqurt əfsanəsini çıxarmaq lazımdır. Deməli, insanın ruhunda nə varsa, özündən xəbərsiz nə varsa, millət o dəsində, millətin ruhunda yaşayan bir şeydir. Gör, deyilin kimi bir məsələn türk millətinin düşünə alınan bir adam deyir ki, onları komünistləşdirmək üçün, bu sosialist ideolojiyası bunları yeritmək üçün birinci türk millətinin ruhunda olan Bozqurt əfsanəsini bir dəfə onların qafasından çıxartmaq lazımdır. Düşmən bizdən daha gözəl bir şeyləri. Elə deyə yox. Yəni türklük ruhunun təcəssümü Bozqurt, onu əgər əlindən aldınsa... Bunun Lenin ağılsız adam deyil axı, o bilirdi ki, millət bu nağılı, bu mühtəşəm bir şeydir, unutsa bir millət olaraq adam çatır. Onu da doğru deyilsin. Siz gözünüz görürsünüz, bu son 20 ildə, sənin yaşını çatır, mənim yaşını çatır. Son 20 ildə bu türk millətini ayaqda saxlayan hansı idiyadır, Bozqurt deyilsə. İnansa da, inanmasa da, Bozqurt nə olduğunu bilməsə də. Hətta bu adam elmi şəkildə Bozqurt nədir onu bilmir. Ancaq həmin Bozqurt işarəsini göstərir və gedən adamın dalınıza düşüb gedir. Çünki onun ruhunda ruhun təcəssümü ifadəsidir. Ona görə də mən sizə bir şey deyim. Birinci Turan ideyasını qəbul edəmeyən adam. Yəni türk birliyini qəbul edir, amma Turanı qəbul etmir. O sadəcə bizim yol yoldaşımız olan ancaq düşmən adamlar. O Bozqurt məsələsində münasibətdə. O Bozqurt olan münasibətdə də var. Deyir, mən türkəm, ancaq Bozqurt işarəsini tutmaq, yəni bu doğru deyildir. Sanki bu bir nə oldu? Ərəbin rəbiyə işarəsini tutsam, bunu tuta bilmirsən, he? Niyə? Yəqin siz də rast gəlirsiniz, elələri var. Elələri var, onlar türk deyil. Mən sizə bir şey. Ancaq deyir o, özləri ifadə edirlər, biz türkük. Ancaq bəzilər, yəni deyir ki, ancaq deyir, Bozqurt işarəsini tutmaq, sanki bu bir əzlə... Onu savaqsızdır, onu düş millətini... Yəni... Dedim də, bayaq verişin əvvəldə dedim. Onda onlar o qədər savaqsız adamlardırlar ki, türk millətinin millətində, türk yaddaşında, ruhunda insanın yaradış məsələnin nə olduğunu bildirlər. Və bu bizim bir Bozqurt. Hər millətin taliyində elə bir şey vardır. Bəs dedim, Şumerlərdə nədir? Şumerlər. Şumerlərdə bizim Bozqurt adlandırdığımız şey onlarda ilandır. Onlar başqa. Ruslardakı nədir? Ayıdır. Başqa cürdür, bəli. Bir, məsələn, türklərin zaman-zaman bəzi dönəmlərində, Bozqurtdan sonraki dönəmlərində, məsələn, şeydir, qartal. Qartal işarəsidir, bəli. Hətta onlar tuğlarına qoydular. İki başlı qartal. Tuğlar bilsən nə deməkdir? Bəzənmiş bayraqdır. Tuğlar, bəli, sancaqlarını tuğlandırır. Mən elə mən hətta yaxınlarda bir statusda yazmışdım ki, mənə gəlir ki, bayraq sözü, də hansısa bəlkə də türk sözüdür, onu dəqiq bilmirəm. Ancaq tuğ sözü daha gözəl səslənir. Təbii, təbii.
çerk və bayraq sözünü demək istəyirəm. Yadmaşdı, sizin veriş maraqlı veririz, yəqin eşitdim. Bəli, bəli, əlbəttə. Məsələn, çerk və bayraq sözü. Çerk və bayraq sözü. Çerk sözü nə deməkdir? Çerk damğa deməkdir, ha? Damğa. Çerk əslində Azərbaycan tam mənasında damğa. Bəli, damğanı vurursan. Çerk nə sözdür? Onun əvəzinə əgər bunu dəyişmək lazım olsa, çerk qoyursan və bir də tur qoyursan. Qurt başlı tuğlar bizim. Rüstəm bəy, aydındır, çox sağ olun. Ancaq siz bax, türk dünyasını, yəni əgər bir adlandırmaq mümkündürsə, Anadolumuzu, Türkistanımızı, bəli, nə bilim, digər deyək ki, illərimizi gəzirsə, bu Turan ruhu, həqiqi mənada Turan ruhunu yəni sizcə ən çox ifadə edən insanlar arasında harada daha çox bu ifadəni görsək? İlə Azərbaycandır mı, yoxsa başqa yerlərdə də bu yox, ruh var? Yox, bir şey deyim. Mən keçər il Türkiyədə, Ankara'da böyük bir toplantı oldu. Yəni mən Rüstəm bəyə də söyləyişi, belə bir şey yazmışlar. Çox böyük bir Yunus Emre Kültür Mərkəzində belə bir görüş keçirdilər. Türkiyənin hər bir şəhərindən həmin görüşə adamlar gəlmişdilər. Yəni bu ideya elə fikirləşirəm ki, bizdə nə qədər böyük coşku ilə bunu qarşılayırlar, Türkiyədə də qarşılayırlar. Ancaq mən sizə bir şey demək istəyirəm. Yenə də onun ana vətəni, əsas mərkəzi. Mərkəz Azərbaycandır. Göbək Məhəmməd Əmir Əsadə. Mən istəyirəm məsələn sizə Məhəmməd Əmir Əsadənin əsrimizin siyahısında da yazır ki, Azərbaycan Turanın mərkəzidir, göbəyidir. Yeni bir doğuş və bu Məhəmməd Əmir Əsadənin əsrimizin siyahısında da yeni körpüsüdür. Əlbəyzadə belə deyir, Məhəmməd Əmir Əsadə deyir ki, yeni Turanın doğuşu Azərbaycandır. Buyurun. Və elə fikirləşirəm ki, indi Türkiyədə böyük bir gənclik yetişir. Mən onlar üçün bir şey də yazdım. Görə nədə oxudum orada. Maçda yazdım onları üçün. Nihal Atsız adı ilə. Və elə fikirləşirəm ki, böyük Turanı quracaq o adamlar o böyük Turanın sıravət şəhərləridir. Və bizdən heç Azərbaycanda olan türkçü və turancılardan da heç şeydə qalan deyirlər. Yani. Biz biraz fürsətçiyik. Biraz bu yerizlə çox bağlanmış adamları və oradakı gənclik ilə deyil. Onlar hər şeylərini qurban edir. Təbriz deyilədi. Biz Şimali Azərbaycan deyil. Təbriz deyilədi. Mən fırlanı indi birinci tür şey dedim. Harada ki siz bilirsiniz, məsələn, mədəniyyətlərin son yeri məhv olmaq deməkdir. Bəlkə də İranın, İrandakı, Cənubi Azərbaycandakı əhalinin bu cür qalması bəlkə də bizə biraz xeyirdir. Özbəkləri... Əslində, ora üzüksəm, ora İran deyil. İndi biz indiki anlam dedik. Azərbaycan heç vaxt İran olmayıb. Təbii ki. Xorasan da heç vaxt İran olmayıb. Aydındır. Yəni, o siyasi bir şeydir, indi İran adlandı. Özbəkistana Rusiyanın çox bir nüfuz eləməməyə bizim xeyrimizdədir. Ki, təmiz qalıb. Biraz içəri tərəf olduğuna görə, ən çox Qazaxıstanı eləyibdir, deyək ki, doğrudur. Yəni, ona demək istəyirəm ki, bu Turan ideyası artır. Sizə ağlınız gələrdim ki, mənim yadıma gəlir ki, 86-cı ildə Ulduz Jurnalında bir şeirim çap olunmuşdu. Axırında ağrı belə bitirdi ki, köşkü darım, bir yurd olum, doğma olsun sağım, solum, dönüm axır bozgur dolum, qalım qıram qiyamətə. Minillər də sinəmdə qəm, cahdış oldum, cahdə əzəm, belə getsə nə biləcəm, yox olurum ümid mənim başıma oyun gətirib soruşurdular ki, demək KKB-nin bir dənə sədri vardı, o qədər yaxşı kişi idi. Çox şəkili bir kişi idi, general. Sonra məktəbin direktoru oldu. Bu KKB məktəbin direktoru oldu. Çox belə qeyri-adi bir kişi idi. Ağıllı adam idi. Deyir ki, bu türk nədir? Baba şey yazmışsan ki, minillərdir sinəmdə qəm, gah türk oldum, gah da əcəm. Və bozqurdu oğlum, qalım qəmətə. Əvvəl bu adamın bu cür soruşmağı mənə çaşdırdı da. Ki, əslən mən gözləyirdim ki, bu adam hakünəm. Çox qəzəb edəm məndən sonra. Başqa bir forma. Mən buna izah eləyəndən sonra mənə dedi ki, oğul, onların da vaxtı var. Yəni, sanki öyrənmək üçün soruşursun. Onların da vaxtı var. Yəni, demək istəyirəm ki, hər şeyin zamana ehtiyacı var, rəhmətli bəhli kimi. Və bax, dediyimdə, hərdən adama geri qalmağın da nəsə bir avantajı olur. Demirəm, özbəklərin, məsələn, Azərbaycanın müqayisədə onların düşüncə tərzadı biraz geridədir. Kim nə deyir desin. Qazaxların ki, biraz ola bilsin, bizdən biraz irəlidədir. Türk kişilərinin ki, bizdən daha çox öndədir bir qisminin. Yoxsa, mən sizə deyim, bir dəfə şeyə gitmişdik, Makinada Türk Dünyası Uluslararası Şehir Festivalı vardı. Deməli, orada bir qızıl medal vardı, onu mən aldım.
Sonradan oturup söhbət edildi, mənə təbrik edildi ki, mənə sual verdiler ki, Türkiyədəki ədəbiyyata nəzər baxırsan şeylə, mən də dedim ki, valla, zarafat elədim əslində. Nazım Hikmət var, Orxan Bəli var, mənə dedim ki, əşi, Türkiyə ilə Azərbaycan müqayisə eləmə. Türkiyədəki ədəbi mühür şey böyük olsaydı, buradan bir adam olardı. Azərbaycan altısa demə, bizdə daha yuxarıdır. Bəli. Və o mənə dedim ki, Türkiyənin özündə də o şey var, böyük güc var, onların düşüncə tərzi var, bizi deməyə zarafat eləmişdim mən onda. Və Türkiyədə Turan ideyasının arxasında gedən 100 minlər adam tanıyıram. Və özür istəyirəm, biraz təvəssüklərdə oz olacaq. Mən məsələn, bir ayda, iki ayın içində məsələn, yüzlərlə İstanbuldan, Ankara'dan, İzmir'den mənim oturduğum otağı mənə ziyaret eləməyə, kitaplarımı almağa, bu Turan idi. Adamlar, tələbələr, adamlar gəldilər yanıma. Deməli, məcman olmaz. O ideya var və o ideyadan, Turan ideyasından biraz da yuxarıda daha bir böyük bir şey var. Bütün ruhumuzu, mənəviyyatımızı, düşüncəmizi tilsimləyən, nağla çevirən, müfik düşüncə tərzə çevirən qızıl alma var. Və bütün ruhumuzla biz ona can atırıq. Çünki o Turandan, Turan məmləkətində çox uca bir yerdə asılmış bir şeydir və Turandan sonra olur. Yəni, mənə elə gəlir ki, bax, bu qızıl əlmanı da biz doğrudan da sözün həqiqi mənasında Türk ruhundakı qızıl əlma kimi elə ortaya qoymalıyıq ki, onu sağa sola sapdırmasaq, bəli, o qızıl əlma gerçəkləşir. Bu Turan ideyasını, Turansılığı, Türksün ideyasını iqtidar müxalifət qavasına da qarışdırmaq olmaz. Çünki o davanı kisirdə bilər. O böyük bir... O dava, bizim apardığımız dava bu davanın üstündədir. Çox çox üstündədir. O dava çox kisik dava. Çox çox üstündədir. Onu siyasi partiyalara, ondan sonra siyasi adamlara bıraq. Mən həmişə fikirləşirəm, rəhmətli Əbi Fəzil Sibəyəm, mənə istəmir adamlar həmişə deyirdilər ki, sən dostundur, üstündən belə heç bir partiyanın üzvü deyil. O da bir dəfə yaxşı bir söz edir, üçün üstündən verirdi. Partiyalardan biraz yuxarı dayanan adam. Əslində mən yox. Bizim ideyamız o partiya səviyyəsində çox-çox böyük ideyadır. O həmin savaşı onlara tapşırır. Həmin mübarizəni, iqtidar müxalifə savaşı onların olsun. Bizim savaş onun üstündədir. Çünki qızıl alma çox müqəddəsdir. Çünki Turan ideyası çox müqəddəsdir. Onlar o öz işlərinə məşğul olsun, biz də öz işimizdə. Təşəkkür edirəm Rüstəm bəy, çox sağ olun. Əlbəttə biz dəyərli soydaşlarımız, dəyərli Turan yolçunun yolçuları, Turan sevdalları, bizim əlbəttə ki deyiləcək çox sözümüz var. Əlbəttə ki təkcə sözümüz yox, biz bu yolu gerçəkləşəcəyinə Turan ülküsünün bu bir xəyal deyildir, var olan bir şeyi yenidən gerçəkləşdirəcəyi. Yəni Turan Alper Tonqaların, Oğuz Xaqan Əmir Teymurların, başqa böyük Türk evlatlarının bizə miras qoyduğu, Çingiz xanların bizə miras qoyduğu bir əmanətdir. Biz onu yenidən dirçəldəcəyik. Biz ümid edirik ki, məhz gücə böyük tanrımızın da yenidən bizə bir ruh verərək, biz bu ideyanın doğrudan da gerçək bir zəmin üzərində olacağını ortaya qoyacaq. Mən elə fikirləşirəm ki, Fahit bəy, bəli, bu o qədər böyük, möhtəşəm bir düşüncədir ki, siz fikirləşin ki, mən günlərin bir günlə nə yazdım, Qazaqam, Qırğızam, Özbək, Düşmənəm, Başqırdam, Kərkükəm, elə köçmənəm, sənin gözlədiyin qərib düşmənəm, salam, dar ağacı, əleyküm salam, əzəl bir gəstik ki, bu şeiri dillər əzbərdir və dar ağacı salam verməyə hazırdırlar, deməli, bu gün deyil, sabah bu ideyə mütləq keçir sizə. Biz olmayacaq, bu ideyə olacaq. Çünki hədəfdə qızıl alma var. Doğrudur. Və qızıl almanın nə olduğunu onlara başlanmaq lazımdır, gəz deyə. Elə düşünürəm. Sağ olun, Tanrı Türkü qolsun. Yeni görüşlərdə, inşallah yeni Turan verilişinin növbəti saylarında görüşərik. Tanrı Türkü qolsun. Mən də sizə uğurlar arzulayıram. Sağ olun. Çox böyük bir iş görürsünüz, çox böyük bir. Deməli, 20 ilində görün nə qədər böyük şey ilərləyiş var. Görün 20 ildən sonra bu Turan ideyası harada olacaq. Bütün Azərbaycan ocaqlarını da siz bilirsiniz, izləyirsiniz. Bilirəm. Yəni biz də gələcəm onu ziyarət eləməyə. Hətta sizin görüşünüz gələ bilərəm. Harada Türk və Turan adında bir şey varsa, Turan adında bir şey varsa, mən onun sırağı əsgə olmalı hazıram. Sağ olasınız. Sağ ol. Təşəkkürlər. Yeni görüşlərə qədər. Sağ olun. Sağ ol.